Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq işğaldan azad edilmiş ərazilərə böyük qayıdışa dair birinci dövlət proqramına əsasən Laçın rayonunun yenidən qurulan Bəylik kəndinə Respublikanın müxtəlif ərazilərində yataqxana, sanatoriya və inzibati binalarda müvəqqəti məskunlaşmış ailələrdən ibarət növbəti köç kərvanı Bakı şəhərinin Qaradağ rayonundan yola salındı. Bu mərhələdə Bəylik kəndinə daha 38 ailə 153 nəfər köçürüldü. Beləliklə, bugünkü köçdə nəzərə alınmaqla Laçın rayonunun Bəylik kəndinə 89 ailə 363 nəfər köçürülüb. 32 ildən sonra ora qayıtmaq çox bir şərəf duyuruq. Ailəmlə gedirəm. Orada anadan olmuşam, amma ağlıma gəlmir. Neçə yaşın var oradan çıxan? 2-3 yaş belə. Qonaq kimi gedirəm, hələ ki, qardaşım ev verilib. İnşallah bizə də verirlər. Olmayanlara qismət olsun. Öz ata-baba yurdumuza qaydırıq. Ya, bunun sevinci başqadır. Bu tamam başqa bir hissdir. İnşallah gedək, çataq görək. Öz vətənimizə 30 ildən çoxdur ki, gedə bilmirdik. Axır ki, nəhayət bu gün gəldi, qismət oldu. Can sağlığına gedək, sağ-salamat çataq. Bu qədər. Qeyd edək ki, hazırda Qarabağda və Şərqi Zəngəzurda ora köçürülən keçmiş məcburi köçkünlərlə yanaşı, bu bölgədə aparılan layihələrin icrasında çalışan, həmçinin ayrı-ayrı dövlət qurumlarının yerli bölmələrində xidməti vəzifələrini yerinə yetirən, yenidən fəaliyyətə başlamış səhiyyə, təhsil, mədəniyyət, turizm, sənaye, energetika müəssisələrində işləyən ümumilikdə 43 mindən çox insan yaşayır. Jalə Nuvruzova, Eldəniz Əhmədov, Real TV.